Buyur İbo. Ha paşinya, dedin vermeyeceğim. Görseniz alınlar. Biz aldık da, şimdi biz gedirik. Hərbçilər gedir. Heçsin bağlanma da buna. Mülkü cəmaat gəlir yenə. Öz elinə, obasına, yerinə, yurduna. Baba erməni maşındı. Baba elçin buyurdu. Atdı qırağa. Gör bu şərəfsizlər nə gözəl yerlərdə oturublar. Bax, dəriyə bax, meşəyə bax. İnəklər də qalıb burada, bax. Bax, bir dənə də Gəncə bıraxan traktordan Belarus. Bax, bu da bunların fermaları. Bunların deyəndə ki, vaxtında bizim olub. Baxın, bax. İçi dolu heylə otla qalıb. Öküzlərini də biz kəsdik, burada yedik. Yəni, biraz qabaqda kəsdik, yedik öküzlərini, qəşəng. Ay, can. Nə açmamı bir şey, niyə? Görüm, sən ət kəsirdin, onu nə açdın? Sən ət kəsir, həmə? Bugünkü menümüzdə nə var? Bugünkü menümüzdə ciyər. Aha, axşamki ciyərdən var. Hə? Doğrudan? Allah qeyin o. Ay, verir mənə. Axşam ciyər yedir, saat ədəməmsin. Baxın, nə var, niyə? Axşam şərif səni mən nə qədər elədim, durmadı. Mən nə var, bir axşam, patrullarla baxdım. Valla, patrullarla unutdu giriş. Hətta namiş deyil, namiş. Bax, görürsünüz, ay millət, bax, elçin, nasoslu, uşağı, özü də tankist, bax, aldığı fermadı, indi göstərəcəm, bax, adın yazır, avyej izin verəm, sağ ol, elçin, bir də əllə elçin, elçin, bir də əllə, ay, sağ ol, bax, elçinlə biz almışıq, bax, buranın, bu fermanı, ikimizə bax, bax, bulağı, qəşəng. Işığı transformatoru görürsünüz. Bax, orada nar bağı. Bax, o ambarın içində təzə işlənməmiş bir dənə dərman səpən, bir dənə taxıl səpən silka, ver mən onu. Ondan sonra harasa bir 6-7 ton şey, arpa yem. Bu da bizim canavarımızdır, heç nə. Bax, bu da mənəm, göy çayı 0-23. O, indi bir dənə tam elə yazmamışam, amma indi yazıram. Nəysə, dalinə işə göstərək, baxın da, fermalarda, bax, çəkirəm.